Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Ərəb dilindən silsilə dərslərimiz davam edir. Və bugün biz birinci kitabın 9-cu dərsini keçəcəyik. Bu dərsdə ümumilikdə 3 əsas qrammatik mövzu var. Bunlardan birincisi, birinci tərəfi isim, ikinci tərəfi sifət olan uzlaşan təyini söz birləşməsi olacaq. Uzlaşan təyini söz birləşməsi. İkinci, əl-ismul mavsul, yəni nisbi əvəzliklər. Üçüncüsü isə sonu ənu ilə bitən sifətlərin tənvin qəbul etməməsi. Buna toxunacaq. İlk növbədə birinci deməli, qrammatik mövzumuzdan başlayaq. Və bu da birinci tərəfi ümumi isim olan, yəni isim olan, ikinci tərəfi isə sifət olan uzlaşan təyini söz birləşməsidir. Və gördüyümüz kimi yenə də mövzumuz söz birləşməsi mövzusudur. Və mən deməli, bir daha xatırladıram ki, söz birləşməsi nə deməkdir? Söz birləşməsi iki və daha artıq müstəqil ismin, sözün qrammatik və mənaca bir-birinə birləşməsidir. Bu söz birləşməsinin tərifidir. Və söz birləşməsi ilə bir daha xatırladıram ki, söz birləşməsi ilə cümlənin fərqi ondan ibarətdir ki, söz birləşməsində fikir bitmir, amma cümlədə isə fikir tamamlanır və bitir və bu da söz birləşməsi ilə cümlənin əsas fərqidir. Və bundan əvvəl biz iki növ söz birləşməsi keçdik. Bunlardan birincisi, xatırlamaq üçün qeyd edirəm, deməli, sahib mənsub söz birləşməsi idi və buna biz izafə deyirdik. İzafə və izafədə deməli, birinci tərəf deməli, mənsub tərəf adlanırdı, ikinci tərəf isə sahib tərəf adlanırdı və bunlar bir-birinə, məsələn, Kitabu Muhammedin birinci tərəfdə, yəni mənsub tərəfdə deməli, tənvin düşürdü, ikinci tərəfdə isə, sahib tərəfdə isə deməli, kəsrələşirdi, yəni cər olurdu. Və mənsub tərəfə deyirdilər mudaf adlanırdı. Sahib tərəf isə adlanırdı mudafun ileyh adlanırdı. Və bu biz keçən dərslərimizin birində buna toxunduq, bu mövzuya və bunu öyrəndik. Və bu Məhəmmədin kitabı kimi tərcümə olunurdu. Yəni mənsub tərəf I-U-Ü mənsubiyyət şəkilsini qəbul edirdi. Sahib tərəf isə ın, yəli hal şəkilsini qəbul edirdi. Və bu barədə biz keçdik artıq. Sonra biz ikinci mövzumuz, deməli, birinci tərəfi işarə əvəzliyi olan və digər tərəf isə ümumi isim olan, deməli, uzlaşan təyini söz birləşməsi keçdik. Və məsələn, həzəl kitabu keçdik. Həzəl kitabu. Bu kitab. Bu kitab söz birləşməsini keçdik və bu növ söz birləşməsində, yəni birinci tərəfi işarə əvəzliyi olan, ikinci tərəfi isə ümumi isim olan söz birləşməsində biz bildik ki, deməli, isim, ümumi isim söz işarə əvəzliyindən sonra gəlir, yəni əl artiklı qəbul edir bu növ söz birləşməsində və onunla, deməli, halda, cinsdə və deməli, kəmiyyətdə uzlaşır. Və ona görə də bu səbəbdən də bu növ söz birləşməsinə uzlaşan təyini söz birləşməsi deyilirdi. Və bugün biz isə, bugünkü mövzumuzda biz başqa bir, deməli, təyini söz birləşməsinə birinci tərəfi ümumi isim olan, ikinci tərəfi isə sifət olan uzlaşan təyini söz birləşməsini keçəcəyik. Bu söz birləşməsi nədir və Azərbaycan dilində necə tərcümə olunur? Məsələn,
Bir-iki misal yazdım Azərbaycan dilində. Məsələn, böyük ev, böyük ev, yeni kitab, yeni kitab, çalışkan tələbə, çalışkan və s. Bu cür söz birləşmələrinə, bu cür söz birləşmələrinin düzəlməsini öyrənəcək. Və burada gördüyümüz kimi bir tərəf ümumi isimdir, kitab, ev, kitab, tələbə. Digər tərəf isə deməli sifətdir, sifətdən ibarətdir. İndi isə öyrənək ərəb dilində. Ərəb dilində bu cür söz birləşməsi nə cür düzəlir? Əsas mövzumuz budur. Birinci bunu qeyd edim ki, qayda belədir ki, bizdə ərəb dilində deməli bir tərəfi sifət olan söz birləşməsi, təyinli söz birləşməsində biz burada fikir versək, Azərbaycan dilində sifət ümumi isimdən əvvəl gəlir. Böyük ev, yeni kitab, çalışkan tələbə. Bu sifətdir, bu isə ümumi isimdir. Amma ərəb dilində isə, sifət, yəni bu cür söz birləşməsində sifət ümumi isimdən deməli sonra gəlir. Yəni burada bu Azərbaycan dilində sifət birinci gəlir, sonra ümumi isim gəlir. Amma ərəb dilində isə birinci deməli ümumi isim gəlir, sonra sifət gəlir. Və sifət ümumi isimdən sonra gəlir və onunla 4 şeydə uzlaşır. Birincisi halda, ikincisi cinsdə, üçüncüsü kəmiyyətdə, daha doğrusu kəmiyyəti axıra saxlayaq, dördüncüsü müəyyənlik və qeyri-müəyyənlikdə və müəyyənlik və qeyri-müəyyənlikdə müəyyənlik və qeyri-müəyyənlikdə. Dördüncüsü isə deməli kəmiyyətdə. Bir daha təkrar edirəm. Deməli Azərbaycan dilində sifət ümumi isimdən əvvəl gəlir, amma ərəb dilində isə deməli bir tərəfi sifət olan təyinli söz birləşməsində sifət ümumi isimdən sonra gəlir və buna misal yazacağım indi və onunla 4 şeydə uzlaşır. Bu da nədədir? Halda, cinsdə, müəyyənlik və qeyri-müəyyənlikdə, dördüncüsü isə kəmiyyətdə. İndi isə biz bir misal yazaq. Məsələn, əl-kitabu aləl-məktəbi. Kitab yazı stolunun üzərindədir. Və biz indi məsələn bu kitaba cədidun sifətin versək, biz bu cədidun sifətini deməli bu kitabla həm halda, həm cinsdə, həm müəyyənlik, qeyri-müəyyənlikdə, həm də kəmiyyətdə uzlaşdırmalıyıq. İlk növbədə gəlin baxaq. Əl-kitabu sözü əl artiklı, yəni müəyyənlikdə olduğuna görə əl-cədidu sözü də əl artiklı qəbul edəcək. Gəlin bunu qırmızı ilə yazaq ki, daha aydın olsun. İlk növbədə əl-cədidu sözü əl artiklı qəbul edəcək. Sonra fikir versək, əl-kitabu sözünün, kitabu sözü deməli rafdadır, yəni dammadır. Ona görə də əl-cədidu da damma olacaq. Sonra fikir versək ki, əl-kitabu sözü müzəkkər, kişi cinsindədir və ona görə də əl-cədidu sözü də deməli müzəkkər olacaq. Və həmçində kəmiyyət də kitabu təkdə olduğuna görə və əl-cədidu da deməli təkdədir. Və bunu da biz deməli cədidu sözünü kitabu sözünə bu 4
deməli kateqoriyaların hamısında uzlaşdırdıq və nəticədə deməli kitab sözün tərcüməsi yeni kitab və tərcümə olanda əks tərəfdən tərcümə başlanacaq. Çünki bizdə Azərbaycan dilində sifət birinci gəlir. Yeni kitab stolun üzərindədir. İndi isə məsələn biz götürək, tutaq ki, əl-məktəbu sözünə kəbirun sifətini vermək istəyirəm. Məsələn mən tutaq ki, kəbirun sifətini vermək istəyirəm məktəbə və demək istəyirəm ki, yeni kitab böyük yazı stolunun üzərindədir. Və bu halda yenə də biz baxacağıq ki, əl-məktəbu sözü müəyyənlikdədir. Ona görə də əl artiklı əlavə olunmalıdır. Və həmçində baxsaq görərik ki, əl-məktəbu sözü cər halındadır, yəni yəli haldadır, kəsrədir və ona görə də əl-kəbiri olacaq və həmçində məktəbu kişi cinsindədir, müzəkkərdir, bu da müzəkkər olacaq. Və təkdədir, bu da təkdə olacaq. Və bunu qeyd edim ki, biz bu kəmiyyət mövzusun ərəb dilində qrammatik kəmiyyət hələ keçmədiyimizə görə, yəni bu mövzu biz hələ keçməmişik. Buna görə də bu kəmiyyətdə uzlaşmaya aid ancaq təkdə uzlaşma ilə kifayətlənəcəyik. İnşallah gələcək dərslərimizdə biz ismin ikilik halı və həmçində cəmi keçdikdən sonra bunu biz aydın şəkildə görəcəyik. İndi isə qadın cinsində uzlaşmaya fikir verək. Məsələn, tutaq ki, mən yazıram ki, Əs-səyyəratu lil-mudiri. Əs-səyyəratu lil-mudiri. Maşın müdüründür. Və mən tutaq ki, bu maşına yenə də cədidun sifətini vermək istəsəm, bu halda mən yenə baxacam ki, əs-səyyəratu əl artiklı qəbul edib, buna görə də əl artiklı qəbul edəcək. Əs-səyyəratu müənnəs, yəni qadın cinsində olduğuna görə cədidun sözünü mən təməbbütə əlavə etməklə müənnəsə çevirəcəm. Olacaq, həmçində dammadır və bu da damma olacaq. Nəticədə olacaq əs-səyyəratul cədidətu lil-mudiri, müdüründür. Yeni maşın tərcüməsi yeni maşın müdürindir. Yeni maşın müdirindir. Və həmçinin qeyri-müəyyənlikdə, yəni sifətin uzlaşan birinci tərəfi ümumi isim olan, ikinci tərəfi sifət olan uzlaşan təyin söz birləşməsindən qeyri-müəyyənlikdə bir-birinə uzlaşmasına misal gətirək. Məsələn, mən deyirəm ki, Həmidun talibun. Həmid tələbədir. Və mən əgər talibun sözünə, yəni bu xəbərdir, Həmid tələbədir, talibun sözünə cədidun sifətini versəm, yəni demək istəsəm ki, Həmid yeni tələbədir. Bu halda mən deməli cədidun sözünü talibun sözünə bayaq qeyd etdiyimiz 4 şeydə uzlaşdıracağam. Həm cinsdə, həm halda, həm müəyyənlik, qeyri-müəyyənlikdə, həm də kəmiyyətdə. Talibun ilk növbədə deməli baxırıq ki, rafdadır, raf halındadır, yəni dammadır. Bu halda cədidun yenə raf olacaq və həmçində qeyri-müəyyənlikdədir, yəni əl artiklı yoxdur və bu da qeyri-müəyyənlikdə olacaq və həmçində kişi cinsindədir və olacaq Həmidun talibun cədidun. Həmid yeni tələbədir. Həmçinin qadın cinsinə misal Əminətu talibətun. Və mən bunu yenə də cədidun sözünü deməli bura sifət kimi deməli sifət kimi qoymaq istəsəm, bu halda mən yenə uzlaşdıracağam və yuxarıdan fərqli olaraq talibətun qadın cinsində müənnəs olduğuna görə cədidun yox, cədidətun olacaq. Əminətu talibətun cədidətun. Və ərəb dilində deməli bu cür söz birləşməsi, bu deməli bir tərəfi
sifət olan, birinci tərəfi ümumi isim, ikinci tərəfi isə sifətdən ibarət olan təyinli söz birləşməsində deməli, həmən bu sifətə ərəb dilində deyirlər nə'tun, nə't adlanır, yəni sifət və sifətlənən ismə isə, yəni sifət qəbul edən ismə isə mən'utun deyilir. Mən'utun. Nə'tun, mən'utun. Həmçinin bu növ deməli, təyinli söz birləşməsində sifət birdən çox da ola bilər. Yəni, bir ismin bir neçə sifəti ola bilər. Məsələn, mən yazıram ki, ət-talibu, əl-cədidu, ət-tavilu, minəl yəbəni, məsələn. Və burada biz gördüyümüz kimi ət-talibu mübtədadır, minəl yəbəni bu xəbərdir və burada əl-cədidu və ət-tavilu hər ikisi ət-talibu sözünün sifətidir və tərcümə yeni hündürboy tələbə, yeni uzun tələbə Yaponiyadandır. Və burada biz gördüyümüz kimi, deməli, bir sifəti, bir ismin birdən çox sifəti də ola bilər. Və həmçinin də sifətlərin deməli, sayını çoxaltmaq da mümkündür. Məsələn, ət-talibul cədidut tavilul muctəhidu minəl yəbəni. Yeni, hündürboy, çalışqan tələbə Yaponiyadandır və s. Həmçinin bizim əvvəl keçdiyimiz izafə tərkibli və həmçinin də birinci tərəfi işarə əvəzliyi olan deməli, söz birləşməsinin də sifəti ola bilər. Lakin burada bir şey qeyd etmək lazımdır ki, izafə tərkibli söz birləşməsinin sifətində, məsələn, mən yazıram ki, Kitabu ət-talibi, tələbənin kitabı. Və burada əgər mən əl-kitabu sözü, yəni sifət birinci tərəfə aid olarsa, bu halda o, birinci tərəfin halına uyğun olacaq. Yəni, kitabu talibil cədidu. Və burada kitabu sözü özü əl-artiklə başlamasa da, amma o müəyyən ismə izafə olduğuna görə bu artıq müəyyənlikdə sayılır. Və buna görə də biz əl-artiklı əlavə etmişik. Və tərcüməsi, deməli, tələbənin yeni kitabı. Və əgər biz deməli, tələbəyə sifət vermək istəsək, yəni demək istəsək ki, yeni tələbənin kitabı, bu halda biz əl-cədidu sözünü, sifətini ikinci tərəfə aid olan, ikinci tərəfə aid olduğu tərəfə uzlaşdıracağıq və bu da ikinci tərəf kəsrə olduğuna görə bu olacaq Kitabut talibil cədidi. Yəni bunun tərcüməsi yeni tələbənin kitabı. Və əgər biz hər iki tərəfə eyni zamanda sifət vermək istəsək, yəni demək istəsək ki, yeni tələbənin yeni kitabı, bu halda biz ilk növbədə ikinci tərəfə aid olan deməli sifəti gətirəcəyik və sonra isə birinci tərəfə aid olan sifəti və olacaq Kitabut talibil cədidil cədidu. Və tərcüməsi və bu da bu tərəfə aid olacaq. Və olacaq deməli tərcüməsi yeni tələbənin yeni kitabı. Və burada biz görsək ki, uzlaşdırdıq. Və bu uzlaşmadan bilinəcək ki, biz hansı sifət hansına aiddir. Və olacaq yeni tələbənin yeni kitabı. Həmçinin bədəlin də sifəti ola bilər. Yəni birinci tərəfi işarə əvəzi, digər tərəfi isə ümumi isim olan söz birləşməsinin sifəti ola bilər. Məsələn, mən deyirəm ki, Həzət talibul əl-cədidu, Həzət talibul cədidu minəl yəbəni. Bu yeni tələbə Yaponiyadandır. Və burada həzə oldu bizdə mübtəda, ət-talibu oldu bədəl, əl-cədidu oldu nəət, yəni sifət. Bu deməli sifət oldu, nəət.
Minəl yəbən isə bizdə xəbər oldu. 9-cu dərsdə deməli dərsdə olan qrammatik mövzulardan biri də əl-ismul mavsulu, yəni nisbi əvəzliklərdir. İndi biz öyrənəcəyik ki, nisbi əvəzliklər nədir və bu bizim Azərbaycan dilində necə tərcümə olunur. Və ərəb dilində bunu ilk növbədə qeyd etmək istəyirəm ki, bizim əvvəl keçdiyimiz şəxs, işarə, sual əvəzlikləri ilə bərabər əl-ismul mavsul, yəni şəxs əvəzliklərinə bizdə əd-damair deyilirdi, ismul istifham, sual əvəzlikləri, ismul işara, işarə əvəzlikləri və həmçində əl-ismul mavsul deyilən nisbi əvəzliklər var. Və ilk növbədə öyrənək görək, əl-mavsul sözü nədir və niyə görə bu əvəzliklər əl-ismul mavsul adlanır? İlk növbədə əl-mavsul sözünün mənası hərfən ərəb dilində birləşən əvəzliklər deyilir. Yəni, mavsul sözünün mənası birləşəndir. Əl-ism də ism, əvəzlik. Niyə görə bu əvəzliklər belə adlanır? Niyə görə bunlar mavsul adlanır? Və ilk növbədə bunu qeyd edim ki, işarə əvəzliklərində olduğu kimi, yəni isim mavsullar da, yəni nisbi əvəzliklər də aid olduqları ismin təkdə, ikilikdə və ya cəmdə və həmçində müənnəs və müzəkkər və yaxud olmasından asılı olaraq bunlar da dəyişir. Necə ki, işarə əvəzlikləri tək üçün həzə, tək müzəkkər üçün həzə işlədirdik, müənnəs üçün həzihi və həmçində uzaq üçün tilkə, zəlikə. Sadəcə burada nisbi əvəzliklərdə yaxın, uzaq deməli söhbəti, məsələsi yoxdur. Burada yalnız deməli ismi əvəzlikləri müənnəs, müzəkkər və həmçində tək, ikilik və cəm var. Və bu dərsimizdə biz iki nisbi əvəzlik, yəni ismul mavsulu öyrənəcəyik. Bunlar deməli müzəkkər, deməli müzəkkər və mufrad üçün, yəni tək müzəkkər üçün işlənən, kişi cinsi üçün işlənən əlləzi ismul mavsuludur və bu deməli dedik ki, tək müzəkkər, yəni kişi cinsi üçün işlənir. Yəni həm aqil, həm də qeyri-aqil. Və sonra isə biz əlləti nisbi əvəzliyini öyrənəcəyik və bu da tək və müənnəs üçün, yəni qadın cinsi üçün işlənir. Və digər nisbi əvəzlikləri isə biz tədricən dərslərimizdə öyrənəcəyik. Deməli, nə üçün bu əvəzliklərə mavsul deyilir? Yəni, bitişən, birləşən əvəzlik deyilir. Ona görə bu əvəzliklərə birləşən əvəzlik deyilir ki, bu əvəzliklər digər əvəzliklərdən fərqli olaraq, yəni işarə, sual fərqli olaraq, bunlar mütləq özlərindən sonra onlara deməli bitişik olan, birləşən cümlə ilə işlənirlər. Yəni bu əvəzliklərdən sonra mütləq bir cümlə gəlməlidir. Və bu cümlə həm nəqli cümlə, yəni adi nəqli cümlə ola bilər və həmçinin də şibh cümlə ola bilər. Yəni şibh cümlə dedikdə hərf-ü cər və isim və ya zərf və isimdən ibarət olan cümlə ola bilər. Cümlə gəlməlidir və bu cümlə dedik kimi adi nəqli cümlə də ola bilər, nəqli cümlə və həmçində şibh cümlə də ola bilər. Şibh cümlə də məsələn, tutaq ki, məsələn, nəqli cümləyə misal, əlləzi xaraca minəl fasli. Əlləti aləl məktəbi, məsələn. Və bu da şibh cümlədir. Və bunların tərcüməsi, mənası, tərcüməsi bizim Azərbaycan dilində hərfi tərcümə etsək, hansı ki kimi tərcümə olunurlar. Deməli, bunların mənası hansı ki, hər ikisi eyni mənanı verir. Yəni, cəmdə olanlar isə hansılar ki. Mənaları hansı ki. Və hərfi tərcümə etsək, hansı ki sinifdən çıxdı və ya hansı ki stolun üzərindədir.
Yəni bu hərfi tərcüməsidir. İndi bax bu nisbi əvəzlikləri ərəb dilində daha da yaxşı başa düşmək üçün biz gəlin bunları bir cümlə tərkibində işlədək. Məsələn, tutaq ki, mən belə bir cümlə yazıram. Ət-talibu'l-ləzi xaraca minəl-fasli muctəhidun. Ət-talibu'l-ləzi xaraca minəl-fasli muctəhidun. Və bu cümlədə biz deməli fikir versək, ət-talibu burada mübtədadır. Və muctəhidun isə xəbərdir. Və əlləzi deməli ismul mövsuldur. Yəni nisbi əvəzlikdir və burada bu deməli sifət kimi işlənib. Yəni bunu inşallah birazdan izah edəcəm. Əsas odur ki, bu ismul mövsuldur və bundan sonra gələn cümlə isə həmən bu nəqli cümlə. Bu deməli bayaq qeyd etdiyim, yəni ismul mövsulun işləndiyi cümlədir. Yəni ismul mövsulu açıqlayan cümlədir və bu ismul mövsuldan, yəni nisbi əvəzlikdən sonra gəlib və nisbi əvəzliyi açıqlayan cümləyə ərəbcə deyirlər silətul mövsul. Yəni ismul mövsulə bitişik cümlə belə adlanır. İndi gəlin biz bu cümləni Azərbaycan dilində tərcümə edək. Yəni tərcüməni hərfi edəcəm və bu hərfi tərcümə Azərbaycan dilində deməli normal cümlə olmasa da izah etmək üçün birinci növbədə biz bunu hərfi tərcümə edək. Tərcüməsi belə olacaq. Tələbə hansı ki sinifdən çıxdı tələbə hansı ki sinifdən çıxdı çalışqandır. Mən bir daha qeyd edirəm. Bu cümlə Azərbaycan dilində normal cümlə deyil. Yəni bir kobud cümlədir. Amma izah eləmək üçün mən bunu yazmışam. Və burada biz görürük ki, tələbə, bax bizim bu, deməli biz bunu qırmızı yazsaq daha yaxşı olar. Tələbə mübtədadır. Çalışqandır bizdə xəbərdir. Və bunu da qırmızı ilə yazaq. Çalışqandır. Hansı ki burada, deməli bu ismul mövsulu əvəz edir. Sinifdən çıxdı isə silətul mövsulu əvəz edir. Yəni ismul mövsuldan sonra gəlir və ismul mövsulu açıqlayan cümlə. İndi isə Azərbaycan dilində bu cümlə necə tərcümə olunur? Birinci bunu qeyd eləməliyəm ki, nisbi əvəzlik mövzusu Azərbaycan dili qrammatikasında deməli yoxdur bu mövzu. Belə bir əvəzlik yoxdur. Və bu nisbi əvəzliklər əsasən rus dilində, ingilis dilində və alman dilində var və digər dillərdə var. Və ona görə də biz bu cümləni Azərbaycan dilində tərcümə edəndə bu cür tərcümə etməyəcəyik. Və necə tərcümə edəcəyik? Əgər onda biz belə tərcümə edəcəyik. Əgər nisbi əvəzlikdən sonra feil gələrsə, o halda biz nisbi əvəzliyi ən, yəni indiki zaman feili sifəti şəkilçisi kimi tərcümə edəcəyik. Və bu cümlənin düzgün tərcüməsi belə olacaq. Sinifdən çıxan tələbə çalışqandır. Sinifdən çıxan tələbə çalışqandır. Və gördüyümüz kimi biz bu deməli nisbi əvəzlikləri
olduğu kimi hərfi tərcümə etmədik. Çünki hərfi tərcümə Azərbaycan dilində olunmur bunlar. Niyə görə? Çünki deməli Azərbaycan dilində bu cür əvəzliklər yoxdur və biz bunu əgər nisbi əvəzlikdən sonra feili cümlə gələrsə, bu halda bu ən deməli şəkilçisi kimi tərcümə olunur və sinifdən çıxan tələbə çalışqandır. Əgər nisbi əvəzlikdən sonra deməli şibhü cümlə gələrsə, bu halda bu dakı kimi tərcümə olunur. Məsələn, başqa bir cümlə yazım. Bunları pozuram. Başqa bir cümlə yazım. Tutaq ki, belə bir cümlə yazıram. El-kitabullezî El-kitabullezî alel mektebi cədidun. Və bunu biz hərfi tərcümə etsək, kitab hansı ki stolun üzərindədir, yenidir. Amma düzgün tərcümə isə bayaq dediyim kimi, əgər nisbi əvəzlikdən sonra şibhü cümlə gələrsə, şibhü cümlə yəni hərfucər və isim və ya zərf və isimdən ibarət olan şibhü cümlə gələrsə, əlləzi dakı kimi, şəkilçisi kimi deməli tərcümə olunacaq. Və məna olacaq, stolun üzərindəki kitab yenidir. Və biz gördüyümüz kimi burada nisbi əvəzlik deməli dakı kimi tərcümə olundu. Və bununla da biz deməli ərəb dilində nisbi əvəzliyin nə olduğunu bildik. Və nisbi əvəzlik və ondan sonra gələn bu cümlə deməli bir isim kimi, yəni adi isimlər kimi, yəni çünki bu isim olduğuna görə digər isimlərin bütün xüsusiyyətlərini yəni özündə daşıyır. Nə mənada? Yəni cümlədə həm mübtəda kimi gələ bilər, həm xəbər kimi, həm izafə tərkibində gələ bilər və həmçində bundan əvvəl deməli hərfucər də gələ bilər. Yəni məsələn və sadəcə burada bir şey qeyd etmək biz nəzərə almalıyıq ki, deməli bu nisbi əvəzliklər hallanmadığına görə hallanmır, yəni işarə əvəzlikləri kimi və ona görə də bunlarda hal əlamətləri yəni bilib görsənməyəcək. Məsələn, tutaq ki, nisbi əvəzliyin mübtəda rolunda çıxış etməsinə fikir verək. Məsələn, deyirəm ki, əlləzi xaracə minəl fasli müdərrisun. Burada əlləzi mübtəda rolunda çıxış etdi. Və tərcüməsi belə olacaq. Və biz görək bundan sonra feil gəldiyinə görə ən kimi tərcümə edəcəyik. Sinifdən çıxan müəllimdir. Burada mübtəda kimi çıxış elədi. Və həmçində xəbər kimi də çıxış edə bilər. Məsələn, deyirəm ki, Həzəlləzi xaracə minəl fasli. Xaracə minəl fasli. Və mənası sinifdən çıxan budur. Və yaxud bu sinifdən çıxandır. Burada əlləzi xəbər kimi çıxış etdi və xaracə minəl fasli isə silətul mavsuldur. Burada isə xəbər budur. Xəbər. Və həmçinin izafə tərkibində ola bilər. Məsələn, deyirəm ki, Kitabullezi xaracə minəl fasli cədidun.
Burada kitabu mübtəda və eyni zamanda izafədir, mudafdır və bu mudafın iləkdir. Yəni sinifdən çıxanın kitabı yenidir, cədidun isə xəbərdir. Və yenə də xaraca minəl fasli silətul mavsul kimi deməli hallanır. Və əlləzi də burada mudafun iləkdir. Və həmçində hərf-u cərlə də gələ bilər. Məsələn, deyirəm ki, Əl-kitabu lilləzi xaraca minəl fasli. Yəni, kitab mübtədadır. Mübtəda. Lilləzi isə burada xəbərdir. Yəni, kitab sinifdən çıxanındır. Və burada gördüyümüz kimi yenə də xaraca minəl fasli silətul mavsul kimi hallanır. Bizim bu 9-cu dərsimizdə isə deməli əlləzi nisbi əvəzliyi sifət kimi işlənmişdir. Və bayaq qeyd etdiyim kimi, yəni nisbi əvəzlik həm mübtəda, həm xəbər və həmçində deməli uzlaşan təyini söz birləşmənin ikinci tərəfi kimi deməli çıxış edə bilər. Yəni sifət rolunda, yəni indiki zaman feili sifəti kimi və yaxud digər sifət kimi tərcümə oluna bilir. Və bizim bu 9-cu dərsdə də bu mövzunun verilməsi məhz səbəb budur ki, burada bu nisbi əvəzliklər sifət rolunda verilir. Məsələn, tutaq ki, deyirəm ki, Ət-talibu tavilu ləzi xaraca minəl fasli əl-ənə minəl yəbəni məsələn. Burada biz fikir versək, ət-talibu mübtədadır. Minəl yəbəni xəbərdir. Yəni, əsas burada biz xəbər vermək istəyirik ki, tələbə Yaponiyadandır. İndi isə biz bu tələbəyə sifət veririk, təyin edirik. Hansı tələbə? Ət-tavilu, bu birinci sifətdir. Ət-tavilu. İkinci sifət. Əlləzi, hansı ki, bu ikinci sifət gedir burada. Xaraca minəl fasli əl-ənə isə, bayaq qeyd etdiyimiz kimi, bu silətul mavsul. Yəni, nisbi əvəzliyi izah edən, açıqlayan cümlə. Və bu isə minəl yəbən isə xəbərdir. Və bu cümlənin tərcüməsi olacaq sinifdən çıxan hündürboy tələbə və bu sifət olduğuna görə biz tərcüməni buradan başladıq və burada da əlləzidən sonra feil gəldiyinə görə ən kimi tərcümə elədik biz bunu. Sinifdən çıxan hündür tələbə Yaponiyadandır və xəbər şəkilçisini biz deməli minəl yəbəni sözünə qoşduq. Bu dərsimizdə öyrənəcəyimiz qrammatik mövzulardan biri də sonu ənu ilə bitən sifətlərin tənvinsiz olması, yəni tənvin qəbul etməməsidir. Bundan əvvəlki dərslərimizdə biz bildik ki, ərəb dilində mühüm qrup isimlər tənvin qəbul etmir və tənvinsiz işlənirlər. Yəni sonluqları un yox, u işlənir. Adlıq halda, rafda. Və bu gün biz bildik ki, bu qrup isimlərdən biri də deməli müənnəs adlar, yəni qadın cinsində olan adlardır. Məsələn, Fatimətu, Məryəmu, Əminətu və s. Və bugün biz daha bir qrup sözləri öyrənəcəyik və bunlar da sifətlərdir və biz biləcəyik ki, deməli bu dərsimizdə ənu ilə bitən sifətlər deməli tənvin qəbul etmir. Bu sifətlərdən bəzilərini məsələn yazaq. Məsələn, kəslənu,
tənbəl və gördüyümüz kimi ənu ilə bitdiyinə görə tənvinsiz işlənir. Həmçinin qadbənu qəzəbli, hirsli. Sonra cəv'anu ac. Sonra məsələn atşanu susuz. Atşanu susuz. Sonra məl'anu dolu və s. Və bu cür isimlər deməli tənvin qəbul etmirlər və tənvinsiz işlənirlər. Digər sifətlər isə deməli tənvin qəbul edir. Məsələn cəmilətun, kəbiratun və s. Cədidun. Bununla da bizim 9-cu dərsimizin qrammatik qaydaları sona yetdi. İndi isə 9-cu dərsin mətn və tapşırıqlarına baxaq.